Daha başlayırız. Bunun Mevzumuz ardıcılığa geliriz. Kafkas olacak. İkinci Dünya Müharibəsindən sonra Qafqazda vəziyyət nə idi? Bu dövlətlərdə müharibənin təsiri necə oldu? Bax, bu haqda bugün sizlə danışacağız. Qafqaz deyəndə həm Şimali Qafqazdan söhbət gedir burada, həm də Cənubi Qafqazdan. Burada bu şəkildə Bakı Neftin cəbhəyə göndərilməsi ilə bağlı şəkildə sizin dəstəklərinizdə də var. Əvvəlcə uşaqlar, onu qeyd edeyim ki, 1945-ci illərdə, yəni İkinci Dünya Müharibəsində SSRİ-nin iştirak etdiyi dövrdə Sovet İttifaqında çıxarılan neftin çoxu Bakının payına, digər qalan hissəsi də məhz Qafqazın payına düşürdü. Lakin çox təəssüflər olsun ki, Qafqazın, eləcə də Azərbaycanın bu müharibədə SSRİ-nin qələbə çalmasına rolu mühüm olmasına baxmayaraq, 1943-cü il oktyabr ayının 28-də SSRİ Ali Soveti Rəyasət Heyəti Böyük Vətən Müharibəsində faşistlərə yardım etmiş xalqlar haqqında bərdam qərar qəbul edir. Bu qərar nədən ibarətdir? Qərarda heç bir əsas olmadan Şimali Qafqaz və Krımın Türk müsəlman xalqları faşistlərlə əməkdaşlıqla günahlandırılarak deportasiya edilirlər. Burada Qafqaz xalqlarının bir hissəsinin şəkli və adları var uşaqlar. Şimali Qafqazda yaşayan xalqlar. Deportasiya nədir? Deportasiya hər hansı bir əhalinin, xalqın öz yaşayış yerindən məcburi şəkildə qovulmasıdır. Yaşadığı yerdən sürgün edilməsidir. Və 1943-1944-cü illərdə Şimali Qafqazdan Qaraçaylı, Çeçen, İnguş, Balkan xalqları Sibirə, Qazaxıstana, Mərkəzi Asiyaya sürgün olundular. Bu dövrdə bütövlükdə 650 min Türk müsəlman əhali sürgün olunmuşdur. Siz təsəvvür edin ki, yaşadıkları ərazi Qafqaz və Kırımdır. Onlar yaşadıkları yerin iqliminə tamamilə yad olan bir iqlimə sürgün edilirlər və orada gedib yaşamaq məcburiyyətində qalırlar. Bu onların həm evlərindən didərgin düşməsinə, həm də belə deyək də, yeni iqlimə uyğunlaşmaqda çətinlik çəkdikləri üçün tələf olmalarına gətirib çıxarmışdı. Və bu sürgün olma haqları içərisində AXS kategoriləri də var uşaqlar. Sovet Dövlət Müdafiə Komitəsinin qərarı ilə 1944-cü ildə AXS bölgəsindən 110 min Türk və digər müsəlman əhalisi güya Türkiyəyə casusluq etməkdə günahlandırılmış və sürgün edilmişdilər. Bütövlükdə həmin vaxt Gürcüstandan 150 min əhali, o cümlənə 28 min Azərbaycanlı zorla öz ata-baba torpaqlarından sürgün edilmişdir. Bununla yanaşı 1944-cü ildə Çeçen İnguş Muxtar Sovet Sosialist Respublikası, Qaraçaylı və Balkan xalqlarının muxtar qurumları da ləğv edilmişdir. Yəni bunları sürgün etməklə qalmayıb, onlara məxsus olan qurumlar da ləğv edilmişdir. 1957-1958-ci illərdə nümayəndələşmə dövrü ilə əlaqədar olaraq bu Balkanlılar, Çeçenlər, İnguşlar, Qaraçaylar hansı ki deportasiya olunmuşdular öz yerlərindən, yurtlarından, onlara bəraət verilir və əvvəlki yaşayış yerlərinə qaytarmaq hüququ alırlar. 57-ci ildə Rusiya Sovet Federasiya Sosialist Respublikası Ali Sovetinin sessiyası Balkan, Çeçen, İnguş, Qaraçaylı və Kalmık xalqlarının müharibə dövründə haqsız yerə ləğv edilmiş milli muxtar qurumlarını bərpa etdi. Yəni bu adları çəkilən xalqlar 43-cü, 44-cü illərdə deportasiya olunurlar. 57-58, 1957, 1958-ci illərdə mülayimləşmə dövründə bəraət alırlar, öz ata-baba yurdlarına qaytarılırlar və həmçinin onların ləğv edilmiş muxtar qurumları da bərpa edilir. Lakin çox təəssüf ki, AXS kategoriləri bu bəraəti almırlar və onlar elə deportasiya olunduqları yerdə də qalmaq məcburiyyətində olurlar. Burada qeyd eləmişik, AXS kategoriləri SSRİ Ali Soveti Rəyasət Heyətinin 28 aprel 1956-cı il tarixli fərmanı ilə
əvvəlki yaşayış yerlərinə qayıtmaq imkanından məhrum oldular. Təsəvvür edin, bir dəfə bunları sürgünə göndəriblər. Digər xalqlara bəlayət verildiyi bir dövrdə bunlara yenidən bir fərman verilir ki, qayıdıb gələ bilməsinlər. Yəni, digər xalqlar qayıda bilər, amma axı statüsləri qayıda bilməzlər. Və belə bir vaxtda, 20-ci əsrin 50-ci illərində Azərbaycan rəhbərliyi mərkəzə müraciət edir ki, axı statüsləri və eyni zamanda sürgündə olan 17 mindən çox azərbaycanlı qayıtsın, gəlsin öz ata-baba yurtlarına. Ən azından həmin axıq statüsləri Azərbaycana gəlsin. Öz ata-baba yurtlarına göndərilməsələr belə Azərbaycan ərazisində gəlsinlər, məskunlaşsınlar. Yəni, Azərbaycan hökuməti razıdır ki, axıq statüslərini öz ərazisində məskunlaşdırsın. Və bunun nəticəsində də 1958-ci ildə Gürcüstandan mərkəzi Asiyaya sürgün edilmiş azərbaycanlıların və axıq statüslərinin bir hissəsinin Azərbaycana köçürülməsi prosesi başlayır. 13 mindən çox adam Azərbaycan Sovet Sosialist Respublikasının ərazisində yerləşdirilir. Və bir, bu axıqsa Türkiyə ilə bağlı dəhşətli bir faktı da qeyd edəmək lazımdır ki, uşaqlar, axıqsa Türkiyəri deportasiya olunmaqla yanaşı, öz yurdu qayda bilməməklə yanaşı, 1989-cu ilin may-iyun aylarında yaşadıqları Özbəkistanda ikinci dəfə zorakılığa məruz qalırlar. Fərqanə və Əmrincanda millətçi şovinist qruplar axıq statüslərinə qarşı öz başınalıq, terror aqları, qırğın və salallar törədilir. Nəticədə axıq statüsləri ikinci dəfə öz eləşiklərindən didərgin düşürlər. Görürsünüzmü, uşaqlar, Qafqaz xalqları baxmayaraq ki, müharibədə SSR-yə yardım göstərdi. Öz təbii sərvətlərini bütün Sovet Rusiyasının müharibə xərclərinə yönəltdi. Eləcə də canlı iştirakçıları da bu müharibədə Qafqazdan gedib döyüşənlər də az olmamışdı. Lakin bütün bunlara baxmayaraq qiymətləndirmə hansı formada oldu. Bəhanə ilə türklər, müsəlmanlar öz ata-baba yurtlarından deportasiya olundular. Getdikləri yerdə də yenə zorakılığa məruz qaldılar. Qafqaz xalqlarının deportasiyası ilə bağlı bunları qeyd edəndən sonra Cənubi Qafqazda yerləşən Azərbaycan, Gürcüstan və Ermənistan haqqında danışaq. Azərbaycan haqqında onsuz Azərbaycan tarixində öyrənirik. Qısaca burada qeyd eləmişik nədir? Deməli uşaqlar, Azərbaycan 20-ci əsrin 60-80-ci illərində Cənubi Qafqaz Respublikalarında, o cümlədən Azərbaycanda milli zirçəlik, milli hissiyat oyanması prosesi baş verir. Ermənistan ərazisində türklərə biz azərbaycanlılara açıq şəkildə nifrət təbliğ edilməyə başlanır. 60-cı illərdə və 80-ci illərdə. 80-ci illərin ikinci yarısında Sovet rəhbərliyinin yenidən qurma xətti elan etməsi, qatı millətçi çıxışların kütləvi şəkil almasına, radikal qüvvələrin fəallaşmasına səbəb oldu, müstəqil dövlətçiliyin bərpası tələbləri irəli sürüldü. Azərbaycanlılar Ermənistan SSR-in tərkibinə qatılmış. Tarixi Azərbaycan torpaqlarından Göyçə, Zəngəzur və İrəvan ərazilərindən qovuldular. Bu haqda Azərbaycan tarixində biz sizlə daha geniş şəkildə öyrənəcək. Keçirik, İkinci Dünya Müharibəsindən sonraki dövrdə Gürcüstan dövlətinin vəziyyətinə. Görək, Gürcüstanda vəziyyətə gəlir. Həmin dövrdə Gürcüstanda milli azadlıq hərəkatı güclənir və Sovet rəhbərliyi bundan qorxuyor. Ona görə bu milli azadlıq hərəkatını yatırmaq üçün 1989-cu il aprel ayının 9-unda Tbilisiyə, yəni Gürcüstanın mərkəzi əsas şəhərinə qoşun yeridir. Mitin silah gücünə dağıdılır, 16 nəfər həlak olur. Bu qanlı hadisə Gürcü xalqının daha qətiyyətlə öz müstəqilliyini bərpa etmək uğrunda mübarizəyə sövk edir. Sovet Rusiyası istəyirdi ki, Gürcü xalqının gözünü qorxutsun, onların azadlıq hərəkatını boğsun, lakin Gürcü xalqı bundan qətiyyə qorxuya düşmür, daha da öz müstəqillikləri bərpa etmək uğrunda mübarizəyə qoşulurlar. Və beləliklə 1991-ci ilin aprel ayının 9-unda Gürcüstan Sovet Sosialist Respublikaları İttifaqının tərkibindən çıxır. Sovet rəhbərliyi təbii ki, buna mane olmaq istəyirdi.
və bu məqsədlə də separatçı qüvvələri silahlandırır. Gürcüstanda milli münaqişə ocaqları yaratmağa başlayır. Eduard Şevanesi prezident seçildikdən sonra həmin münaqişə bölgələrində ateşkəs imzalanır, Gürcüstanda sabitlik bərqərar olur. Gürcüstan ərazisinə keçən Bakı-Sursa neft kəmərini başa çatdırılır, Xəzər dənizində çıxarılan xam nefti Bakı-Tbilisi-Ceyhan əsas ixrac boyu kəmər vasitəsilə nəql edilməsi haqqında saziş imzalanır. Gedək dəmizdə Rostadın digər dövləti Ermənistan. Ermənistan əsasən Azərbaycana, Türkiyəyə qarşı belə deyək, düşmənçilik mövqeyi tutmuş bir dövlətdir. Tarixən Azərbaycan torpaqlarına iddialar irəli sürüb və bu 20-ci əsrin hər 10 illiyində demək olar ki, bu şəkildə davam edib. Nəticədə Azərbaycan torpaqlarına təcavüz etmiş, Azərbaycan torpaqlarının bir hissəsini ələ keçirmiş. 80-ci ilin sonunda da həmçinin Ermənistanda bu qasım millətçi qüvvələr qonşu dövlətlərə, Azərbaycana, Gürcüstana ərazi iddialar sürməkdə davam edirlər. 91-ci il sentyabr 25-də Ermənistan Sovet İttifaqının tərkibindən çıxır. İlk prezident olub Levon Petrosyan və bu Ermənistan ilk prezidenti olan bu şəxs də Azərbaycana qarşı açıq hərbi təcavüzə başlayır. Rusiyanın hərtərəfli yardımı, o cümlədən Rus hərbi qüvvələrinin iştirakı ilə Dağlıq, Qarabağ və ətrafındakı Zeytir rayon bu dövrdə işğalı. Ulu Öndər Heydəriyevin səyişləsi nəticəsində bu işğallar dayandırılır, ateşkəs elan edilir. Ermənistanın Azərbaycan qarşı işğalçı siyasəti dünyaya çatdırılır. Cənubi Qafqaz xalqları ilə bağlı çapaz bu qədər. Bir də Şimali Qafqazda 90-cı illərdə başlayan hadisələr arasında qısa bir məlumat sizə çatdıracağım. Bu Çeçenistanın xəritəsidir gördüyünüz. 90-cı illərin başlanğıcında Şimali Qafqazda milli qüvvələr fəallaşır. Rusiya Federasiyası bu regiondakı muxtar respublika və vilayətlərin səlahiyyətini qismən artırsa da əsas hakimiyyəti yerlərdə üzərində saxlayır. Bu, Çeçenistanda milli azadlıq mübarizəsinin güclənməsinə Milli Azadlıq Mübarizəsinin güclənməsinə təkan verir. 1991-ci ildə Çeçenistan Respublikası müstəqil elan edilir. Prezident Cövhər Dudayev bütün xalqı Rusiyaya qarşı səfərbə etməyi cəhd göstərdi. 1996-cı ildə müharibənin dayandırılması haqqında razılaşma imzalandı. Lakin Rusiya 1999-cu ildə böyük hərbi qüvvə ilə Çeçenistana geri hücuma başladı. 20-ci əsrin başlanğıcında Şimali Qafqazda öz mövqeyini möhkəmləndirməyə nail olan Rusiya, Cənubi Qafqaz Respublikalarına öz təsiri altında saxlamaq üçün səylərini artırmışdır. Xüsusən, Ermənistana böyük miqdarda ən yeni hərbi texnika və silahlar vermiş, bu respublikada hərbi bazalarının sayını artırmışdır. Bir növ Ermənistanlar bu Qafqaz xalqlarına qarşı istifadə edib. Ermənistanın Qafqazlara qarşı olan münasibətindən yararlanır və ondan bir separatçı qüvvə kimi ifadə etmişdir. Bu barədə də uşaqlar, burada Rusiya xəritəsinin bağlılığı göstərilib, qeyd olunubdur. Uşaqlar, mövzumuz bu qədərdir. Ev tapşırığınız Axafsa Türklər haqqında məlumat toplayıb təqdimat hazırlamaq olacaq. Yaxşı olar ki, ev tapşırığını götürəsiniz. Dərsdə iştirak etməyən uşaqlara da biz həmin ev tapşırığına göndərərik. Onlar da növbəti dərsə hazırlıqlı gəlsinlər.